Bəli, Binə qəsəbəsi 190 nömrəli marşrutun dayanacağına 50-60 metr məsafə. 4 otaqlı evdir. Suyu artezyan suyudur, işıq şotski var, qaz şotski var. Yəni şotskilərin hamısı var. Həyətə bir maşın rahat girir. Baxın görürsüz ətraf yaşayış massividir, birbaşa məhəlləyədir. Podvala giriş isə var. Evimizin ətrafı məsafəlidir. 4 otaqlı ev 55 min manat. 3 otaq evin qiymətinə. Bir daha qeyd edirəm, qaz sayğacı da var. Giririk, koridordur. Sağda belə qonaq otağı. Gözəl, ideal görünüşə malikdir. Aboylarına qədər hər bir şey vurub. Bura abo koridor hissədir. Bir dənə yataq otağı. Otaqların ölçüləri genişdir. Qəşəng evdir. Bu ikinci sanitar qovşağımız. Üçüncü yataq otağı və bir dənə də belə qəşəng mətbəximiz. Yerləşmə yeri Binə qəsəbəsi 190-ın dayanacağına yaxın. Qiymət 55 min. 4 otaqlı ev. Tələsin.